Hesab etmirəm ki, Elxan bəyin dedikləri kifayət qədər argumentlidir. Niyə? Fərz edək ki, Qarabağ məsələsi həll olundu Azərbaycanın maraqlarına uyğun. Rusiyanın maraqlarına uyğun həll olunsa, orada mütləq Rus qoşunlar olacaq. Və ya Azərbaycanda Rusiya qoşunları. Onlar mandatını artırmaq istəyirlər. Hə, Azərbaycanda Rusiya qoşunlarının olması Azərbaycanın mənafeyinə ziddir. Bunu Azərbaycan rəhbərliyi də deyir, hökuməti də deyir, müxalifəti də deyir, xalqı da deyir. Və həm də diqqət etsəniz, sizlərin də tez-tez istifadə etdiyi bir söz var. Azərbaycan ərazisində müvəqqəti yerləşdirilən Rus sülhməramlıları. Bu müvəqqəti sözü də həm də 2020-ci ilin 10 noyabrından sonra bizim leksikonumuza daxil olan müvəqqəti söz var. Demək ki, Azərbaycan hakimiyyəti də, müxalifəti də, xalqı da bunun müvəqqəti olduğunu bilir və Rusiya da bunun fərqindədir. İndi bir anlıq təsəvvür edin. Qarabağ məsələsi həll olunub, Azərbaycanın ərazi bütövlüyü təmin olunub, orada yaşayan ermənilər reinteqrasiya edib Azərbaycan cəmiyyətinə. Rusiya da bölgədə yoxdur. Ermənistanın təsir metodu haradan başlayacaq? Ermənistanda bütün ona məxsus olanların hamısını qoltuğuna vurub Rusiyaya sağ ol deyəcək. Çünki Rusiya ona niyə lazım idi? Rusiya ona Azərbaycan torpaqlarını işğal etməkdə vasitəçi və yaxud da köməklər kimi lazım idi Rusiya Ermənistana. Olmayandan sonra Ermənistan niyə qonşu ilə düşmən olsun? Tək başına o Azərbaycan torpaqlarını işğal edə biləcəkmi? Yox, edə bilməyəcək. Niyə düşmən olub öz xalqını qırdırsın və nədən geridə qalmış Rusiyanın yanında yer alsın qərbə inteqrasiyanı sürətləndirməz? Ona görə də Rusiya bütün bunları bildiyinə görə o mütləq və mütləq Azərbaycanın da mənafeyinə zidd olan şəkildə Qarabağda qalmağın vasitələrini axtarır. Təkcə Ermənistana təzyiq məsələsi deyil. Rusiya Ermənistandaydı 4-cü ordu vasitəsi ilə. Bilirsiniz ki, 4000-dən yuxarıda hərbi kontingenti yerləşir. Hətta bilirsiniz ki, Şərqi Zəngəzur istiqamətində, bütün sərhədlərdə, Ermənistan-İran sərhədlərində və Azərbaycan sərhədlərində böyük bir hissəsini Rusiya qoruyurdu və Federal Təhlükəsizlik Xidməti qoruyurdu. Ermənistan hətta bütün sərhəd boyda 2020-ci ilin 10 noyabrından sonra qorumaqla bağlı Rusiya bir az təzyiq etmiş olsaydı bu proseslərdə üstünlük qazana bilərdi. Yəni kifayət qədər Rusiyanın Ermənistanda təsir uçaqları var. Hakimiyyət başqadır, hakimiyyət fərqli yol tutub. Rusiya da fərqindədir ki, Ermənistanda qalmaqla, Qarabağsız və konfliktsiz, separatizm meyilləri olmadan onun Cənubi Qafqazda qalması üçün heç bir perspektiv yoxdur. Qala bilməyəcək. Rusiyanı regionlarda saxlayan, bütün regionlarda, Gürcüstanda Abxaziya və Osetiya ilə qalıb konflikt regionu var. Mən bir dəfə beynəlxalq konferansların birində Cənubi Osetiyadan nümayəndələr vardı. Mən onlara çox açıq bir sual verdim. Dedim, siz müstəqil dövlət kimi təqdim olunursunuz, həm də Rusiyanın patronajlığı ilə. Sizcə, siz 140 min əhalisiniz Cənubi Osetiyada. Sizin 1 milyonunuz Şimali Osetiyada yaşayır. Ruslar sizi bu qədər sevirsə, nədən o 1 milyona müstəqillik vermir də, siz də 140 min onlarla birləşib də böyük bir Osetiya yaradasınız. Amma 1 milyonun oradakı haqlarını yiyərək 140 minə haq tanıyır. Yox, Rusiya heç kimisə haqqını tanımaq barədə düşünmür. Rusiya sadəcə konfliktlər vasitəsilə regionda qalmağın yolunu düşünür. Baxın, texnologiya Rusiya bütün, hətta Çinlə belə çox geridədir. İdarə etmənin demokratikliyi və gələcəyə perspektivdə Rusiya Avropa ölkələrindən də, Amerikadan da, qərb dünyasından da bütövlükdə uzaqdadır. Yalnız xam mal bazası ilə bir qədər üstünlükdir ki, xam mal bazası dünyada ən ucuz mal hesab olunur. 1 kilogram xam malın qiyməti, istənilən xam malın qiyməti 5 dollardan yuxarı deyil dünyada verilən xeyrin. İstehsal məhsulunun 1 kilogramı 100 dollar xeyir verir, əqli məhsulun 1 kilogramı 1 milyon dollar xeyir verir. Rusiyanın perspektivi bu qədərdir, yəni 5 dollarla 1 milyonun arasındadır. Rusiyanın bugün dünyaya təqdim edə biləcəyi heç bir şey yoxdur. İndi Rusiyanı Cənubi Qafqazda nə saxlaya bilər? Yalnız zorakılıq. Əqli cəhətdə verə biləcəyi bir şey yoxdur. Elmi texnologiya inkişaf etməyib. İdarə etmədə demokratiklik yoxdur. Və perspektivdə də Rusiyanın demokratikləşməsi və yaxud da Rusiyanın dəyişməsi görünmür. Ukrayna məqlubiyyəti Rusiyanı qərb hakimiyyəti ilə yeni bir qərb dövlətləri ilə yeni bir mərhələyə çıxardacaq. Hansı mərhələdir o? O mərhələdə Rusiyadakı hakimiyyət qərbin yanında yer alacaq. Üçüncü dərəcəli dövlət kimi qərbin yanında alacaq və qərb bütün strukturları Yeltsin dönəmindəki kimi Rusiya vasitəsində idarə etməyə çalışacaq və Rusiya, biz o dövrə qədər konflikti həll etməliyik ki,
Rusiyanın o dövrdə post-sovet ölkələrinə təsir imkanlarını azaldıb da bizi yenə də Yeltsin dönəmindəki kimi konfliktlər vasitəsindən idarə etməsinlər. Bu qədər basitdir.